Kanada dövləti Azərbaycanın işğaldan azad olunmuş ərazilərində mina təmizləmə sahəsini öz töhfəsini verəcək. Kanada dövləti tərəfindən Qarabağda mina təmizləmə işləri üçün 400 min dollar vəsait ayrılıb. Vəsaitin ayrılması barədə qərar Kanada Azərbaycanlıları şəbəkəsinin təşəbbüsü ilə verilib. C7 ölkələrinin maliyyə nazirləri eləcə də onların mərkəzi banklarının rəhbərləri birgə bəyanatda qeyd ediblər ki, qrupa daxil olan dövlətlər Rusiyaya qarşı sanksiyaları davam etdirəcək və onların yan keçməsinə imkan verməyəcəklər. Bu barədə Amerika Birləşmiş Ştatları Maliyyə Nazirliyi məlumat yayıb. Bəyanata görə C7 dövlətləri hərbi əməliyyatla əlaqədar Rusiyaya qarşı məhdudiyyətlərin və digər iqtisadi tədbirlərin tətbiqinə qəti öhdəliklərini təsdiqləyiblər. Çində H3N8 quş qripindən qadın ölüb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat yayıb. Belə ki, 59 yaşlı qadının ölümü bu qrip üzrə ilk belə faktdır. Bildirilib ki, qadının yaxın təmasda olduğu şəxslərdə yoluxma halı aşkarlanmayıb. Məlumata əsasən H3N8 daha çox quşlar arasında yayılıb. Xətai rayonu 3 nömrəli uşaq evinin direktoru Məhbubə Hüseynova işdən çıxarılıb. Bakı Şəhər İcra Hakimiyyəti başçısı aparatının rəhbərinin və məsul əməkdaşlarının uşaq evinin kollektivi ilə görüşü zamanı bu vəzifəyə Gülnarə Şəmiyeva təyin edilib. Həmçinin son vaxtlarda uşaq evində baş verən hadisələrlə əlaqədar yaradılan komissiya tərəfindən göstərilən iradların qısa müddətdə aradan qaldırılması ilə bağlı müəssisə rəhbərliyinə müvafiq tapşırıqlar verilib. Xüsusi olaraq qeyd edilib ki, burada tərbiyə alan uşaqlar üçün müvafiq tədbirlər planı hazırlanmalı və onun həyata keçirilməsi təmin olunmalıdır. Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Ermənistanla sərhədində itkin düşən ikinci Azərbaycan hərbiçisi saxlanılıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin iki hərbiçisi, əskərlər 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu itkin düşüblər. Onlardan biri aprelin 10-da Ermənistanla sərhəddə saxlanılmışdı. Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası əskərlərin Ermənistan ərazisində saxlanıldığının ehtimal edildiyi nəzərə alınaraq onların azad olunmaları ilə bağlı aidiyyatı beynəlxalq təşkilatlara rəsmi müraciət olunduğunu bəyan edib. Ermənistan Soçi və Praqada əldə olunmuş razılaşmalar əsasında Azərbaycanla sərhədin delimitasiyasına hazırdır. Bunu Ermənistan Başnaziri Nikol Paşinyan aprelin 13-də hökumətin iclasından əvvəl bildirib. Paşinyan Ermənistanın əvvəllər elan olunmuş prinsiplər əsasında regional nəqliyyat və iqtisadi marşrutları açmağa hazır olduğunu vurğulayıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin aşağı büdcəli törəməsi Buta Airways şirkətinin J2-9223 nömrəli Bakı-Tiblisi reysini yerinə yetirən hava gəmisinin kapitanı Tiblisi Beynəlxalq Hava Limanı ətrafındakı tufanla əlaqədar uçuş hava limanına qayıtmaq qərarına gəlib. Bu barədə Azaldan bildirilib. Məlumata görə təyyarə saat 10:56-da Heydər Əliyev Beynəlxalq Aeroportuna inib. Sərnişinlər hava şəraiti yaxşılaşdıqdan sonra Tiblisiyə yola düşəcəklər. Beynəlxalq tərəfdaşlar bərpa işlərinin aparılması üçün Ukraynaya 115 milyard Amerika Birləşmiş Ştatları dolları verəcək. Bunu Ukraynanın baş naziri Denis Şmıqal bildirib. Bu il sürətli bərpa layihələri üçün 14 milyard Amerika Birləşmiş Ştatları dollarına ehtiyac var. Biz lazımi vəsaiti bu yay cəlb etmək üçün tərəfdaşlarla danışıqlar aparırıq deyə baş nazir qeyd edib. Aprelin 13-də Sarayevada Azərbaycan Respublikası ilə Bosniya və Hersegovina arasında strateji tərəfdaşlıq haqqında birgə bəyanamə imzalanıb. Sənədə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Bosniya və Hersegovinanın rəyasət heyətinin sədri xanım Jelka Tisvyanoviç imzalayıblar. Cənubi Koreya öz vətəndaşlarını Ermənistan və Azərbaycanın sərhədyanı rayonlarına səyahət etməyi qadağan edib. Bu barədə ölkənin Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə 4-cü ən yüksək səyahət xəbərdarlığı səviyyəsi müəyyən edilib. Qadağa 15 apreldən qüvvəyə minəcək. İran İsrailə qarşı planları arasında qonşu ölkələrdə Yahudi dövləti ilə mümkün müharibəyə hazırlıq, habelə həmin qonşuların ərazisinə terrorun yer edilməsi də var. Bu barədə Mariv qəzeti İranın İsrailə qarşı açıqladığı planların təfərrüatlarında bildirib. Qeyd edilib ki, İranın ali lideri Əli Xamneyi bir neçə il əvvəl İnqilab Keşikçiləri Qvardiyasının bir sıra rəsmilərinin öldürülməsi və İranın nüvə proqramına görə İsraildən qisas almağa dair qərar verib. İsrail mətbuatının yazdığına görə bu səbəbdən İslam Respublikası öz terror fəaliyyətlərini İsrail sərhədləri daxilinə sığışdırmağa çalışır.